Bizim burada dostlarımız var. Dövlət yol polisləri. Onları bir alqış istəyəyəm. Dostlarımız buradadırlar. Mən həqiqəti ilə danışmaq istəyirəm. NZS qəsəbəsi var. Orada nə işıqfor var, nə qoşa xət var. Orada bir market var. Hər zaman oradan nəsə alırdım. O qaqaş da məni tanıyır. Elə oldu ki, mən maşını saxladım. Qayışçı da gəldi, saxladı. Bu düşdü məndən qabaq, girən kimi balaca tükandı, tələsirdi. Zəhmət olmasa, mən qarab qoşa qalıb, falan falan məşəmişəm. Mən də musiqiyə ponlu xod verdim, koftamız adım belə çıxartdım, saçımı belə edim. Girdim isə, salam əleyküm, qıqa. Bu kapitan bayaqdan tələsirdi, yavaşca çeşdi arxaya. Bilmədi ki, mən buna görə oynayıram. Tükansı mənə tanıyır, o da məndən oynayır. Deyim, qıqa, sağ qubanım. Mən oradan başqa sikir bir cim, ha? Deyir, hansı sikirtini verim, qardaş? Kent verim, ha? Ürəm baranı siz olun. Deyir, biləmi, kent verim, kent 1 verim, kent 4 verim, 8 verim. 98 verim, qıqa. Deyir, kent 98 yoxdur. Əzməzəm, ha? Sən bu sədə ilə qoyum alan orasın, tıdır, ha? Belə, qardaş, zəhmət olmasa ictimai yerdir. Özünüzü ağır aparın, kamera çəkir. Bu, özü də oynayır məndən, yenə qeyd edəyim. Cəm, sən atır, bilmem, burada maşında yavaş yavaş şey eləm. Dedi, valla, sən düz eləmirsən. Deyirəm, mən ma kent bir ver. Mənim gözüm üstə. Çıxartdı, kent bir verdi. Mənim cəmdə bir 600-700 manat pul var. 50-li ilə 100-lük qarışıqdır. Səliqəlidir. Mən bunu qarışdırdım. Sağda komanda dayanıb, girib dükkanın betonu var, onun arasına gözləyir. Ki, çıxanda mənim ələdə. Əlimi saldım, dedim, Çom pul hamısı burada. Ədən, biricin, nə? Sən yüzlü verim. Qaqa, sən də Azərbaycansın, mən də Azərbaycanlıyam. Düzü deyək, qubanır olum. Deyir, hə. İndi mən problem, sən problem ola bilər. Əlbəttə ki, birbirimizin əcər xətrini çox sürürsə. Yox, o tanımır, millətsiz, millət. Hə, nə bu, bax. Deməli, mənə problem yaradır. Bunun nə bax? Əslində, o içən adamların dili keyir, o tük olmur. Deyəm, bu problem yaradır, bunu neyə? Deyəm, zəhmət olsa özünüzü ağılda aparam. Oğlu paramın qabaqda perejonal var, onu əzirəm. Deyəm, mən tezələyib, sən qoyam Allahın ortasını. Deyəm, özümüzü düz aparım. Yaxşı, qıqa, Allah. Əlim at, deyəm, deyəm, bu gözünün izdası qatıram. Deyəm, mən qıqasın. Hə, komandir görür ki, əlim atın qıqasın. Qoqalsın. Deyək, qardaş, kent bir verəməyəm, mən 50 manat verəməyəm. Deyəm, qoqalsın, yox, istəmirəm. Qoqalsın, ömrü boy hamıya dayaq olmuşam. Mənim pulum pudur. Qoqalsın, sən qoqalım. Sənə qoqalsın, tova qoqalsın. Mən eləmi, sən axşama üçün burada belə-belə geçsən, qoqalsın. Qoqal, deyək, istəmirəm, qardaş, pulunuzu götürün. Gözümüzü mavir. Pulumu belə qoydum cümmə. Deyək, qardaş, Bu qədər işmə. Valla, qiyamət günü Allaha cavab verəməyəsən. Dedim, bu, qiyamət günü nəsəl olacaq? Deyə, qiyamət günü yer kürəsi qapqara qaralacaq. Orada böyle tərəbəz vardı. Kartuşkanı götürdüm. Deyəm, yer kürəsi buydu olacaq. Dedi, kartuşkan qoy yerinə. Dedim, görsənə, kris adamsan. Mən sağa əlini mağaz verirəm, halalim. Sən kartuşkan qıymırsan. Qız artdım, yedim, əkdi. Qoy yerinə, qoydum yerinə. Amma valla, qaylər sən tutsa mələ edəcək. Dedim, hə, qaylar mənim qardaşım, onlara qurban olurum. Komandir, bayram mübarək. Belə deyim. Qaylar sənə indi? Dedim, qardaşım, onlara qurban olurum. Hansı bayramdır? Novuqot deyil. Yox. Həm, uşaqlar deyir, Novuz bayram. Hə, Novuz bayram sən. Özünü düz apar, hə. Hə, heç nə, nəyə, nə alaq? Qaqa, heç nə, sağ ol, qurban olurum. Qapı bu izlədi, mən tərəvizə dirənmişəm. Həmin göz çıxın, ha? Sən zəmin göz çıxın. Yəni, o dərəcədə keyflənmək, da cua. Qaraş, qapı bu izlədi. Heç nə, qayışdığı görüb ki, əyəqimi düzəldirəm. Heç nə, qaqa, gələn dəfə gələrəm. Çıxdım, gəldim, otdum maşında. Otdum, qapını örtdüm. Reməni vurdum. Cüzgüdən belə baxdım ki, o da otdu. Burada svetofor yox, işıq, da, yəni, qoşa xəti, onlar üçün Qobacım, nə qoq? Saxladım. Gəldim. Şəhən edim.
İnspektör, siz zaman da sənədən təqdim edin. Bəli. Zaman da sənədən təqdim edin. Dedim, yolaş kapitan, o da kəmər atın. Ha? Dedim, o da kəmər atın. Hə, at. Sənədə. Dedim, yolaş kapitan, yolaş kapitan. Azərbaycan Respublikasının qanununa əsasən, əgər dövlət yol polisi mənim maşınımı əylərsə, əgər mən işıqforda qırmızıda keçməmişəmsə, qoşa xətt tapdalanmamışamsə, mən razılaşmıram sizinlə. Zəhmət olmasa yerinizdə protokol gətirin, tətbiq edin mənə. Mən baxım, əgər sizinlə razılaşarsa, o qardaş, sən nə danışırsan? Dedim, mən qanunla danışıram. Sənədlərim, dedim, həm gözüm üstə. Buyurun, bütün sənədlərimi təqdim elədim. Baxdı. Buyurun, düşürüm baca ol aşağı. Dedim, yoldaş kapitan, mən pisat mağama zəhv vuracam, görürüm, mənim daim qayda harada işləyir ki, siz mənə baca oğul deyirsiniz. Hədi, hiç olmasın, düş, bir qardaşdan, mən siz baca oğul deyirim, yəni, dedim, yox, yoldaş kapitan, mən Azərbaycan vətəndaşım, xarşı. Hə, düş, nə olsun, bir aşağı qədər düş! Beş dəqiqə sığırsın, düş, düş! Dedim, yox, niyə əsəbləşirsiniz, beyninizə qan sıza bilər. Mən də bir, yaxşı, bir dəqiqə, xarşı eləm, əslində mən mülkü, malımı tərk eləmirəm. Ay, qadan, qanım, düş. Mənim şəxsi mülkümdür. Düş, söhbət elə. Açdım, düşdüm, biraz məsafə saxlayıram. Ya, yönüm, kefil dönsən sən. Dedim, yox, bizim öz dilimiz var, öz qramatikamız var. Və biz öz dilimizi, alimlər də hətta bu günə qədər, laf keçmişdən çalışmışıq ki, öz dilimizi dünyada təmsil edək. Hə. Və ona görə də mən sizə belə mürəzət edəm. Hə. Nə? Nə mürəzət? Dilimizi dünyada. Hə. Bəli. Nədən yəni? Sən kefil dönsən? Dedim, yox. Bizim dövlətimizdə gözəl maşınlar verir, bax, sürətlə gedir. 10 dənə o... Hə. Mən nə deyirəm? Bu yazıq təkərə düşüb, nədir belə? Hə. Hə. Görürəm, bir canlıq sağlığı. Ayıncə sən girib orada belə-belə eləmirdin, hə? Dedim, komandir, qışqırmayayım. Vapir, bıx, mən girsəm mağazına, istəsəm donbasma kent alaram. İstəsəm deyərəm qaqa, qurban olum, mənə bir kent, bir ver gedim. Sən məni tutduğun məkandan danış. Market dövlət yol polisi bu. Yox. Və dedim, nəyə lazımdır market edəyim? Demokrat ölkəsidir, qardaş. Mən belə-beləsi qeyd alıram, sənə nəyə lazımdır? Tutduğun yerdən danış, qardaş. Ay, deyir, nətər adam sən, mən sən kimi... Dedim, yox, əgər siz mənə sərxoşdur, sizdə aparat var, gətirin, onu üfürüm. Dərəcəni görsün, o da mümkün deyilsə, yoxsa gedə mənim qanımla analizlərim baxsın, onda da mənə dönəm. Ay, mənim başım partlatma, bala. Deyirəm, mən sənin başım niyə partlatma? Məni 5 saatı saxlamışsan, orada qanacaqsın. Allah yaxsın, dedim mən, nə qədər, valla düz danışmırsınız. Axırda tükansa dedi ki, ay komandir, aktör adamdır, valla. Ay, mən sən öl bəyatlarla deyirəm, nəsə belə şeyləm. Deyirəm mən. Sən həm əsəb, həm bu mandıraj, sən tutayım. Getdi. Allah sən sağ olun, versin. Bir dəfə də xırdalanda. Çək sədə saxla, çək sədə saxla, çək dişə gedirəm. Çək sədə saxla. Qardaş, saxladım. Hörmət edirəm həmişə. Çünki Allah hamısı canı saxlasın, qorxunmdan demirəm. Yəni, həmişə hörmət edirlər. Çıxardılar ki, fəqan alımını qoyacaq. Elə yox da, yana getirəm. Saxladı, cavan sürür. Bu da, qardaş, pensiya çıxanla rəşib çıxmır. Mən elə veririz, mürləz olamdır. Onlandır. Mən düşdüm tez. Qoymuram düşməyə. Deyirəm, eşdirəm, komandir. Saxlamırın, hesab olmuşsun. Deyirəm, yox, valla tələsirəm ona görə. Mən dedim, mənim bu öyrəmə gələsiniz. Mən tanışdıq verəm. Deyirəm, bu öyrəmə gələsiniz, tanışdıq verəm. Nə deyirəm? Belə də görmə. Deyirəm, düşmə, saqqal, düşmə. Sercan dedi ki, Fəqan, ne deyilsin, nə var, nə deyilsin, sağ ol, ya qədər o sən zansan başlasa, tələsirəm. Komandir, Fəqan deyil, bizim paradis, yumarə, şomendir. Öylə mi, odur. Bala, o müğənləri, o parodiyyəm. O müğənləri canlı parodiyyəsən, yoxsa kompüterlə qoşuyursan bəzi müğənlər kimi? Dedim, yox, məndə hər şey canlıdır. Bizim o... Gəşəyəm... Oxu bilərsən. Deyirəm, nəyə qədən alım? Bizim yaxınlarda bir... Bu, siyahşı qapdına baxdır. Yəni, o qədər mi sındırır məni? Onu yəni oxu bilərsən. Dedim, inşallah Allahın köməklə, mənim nömrəmi götürün, inşallah bir gün zəhərləşərik. Deyirəm nömrəmi.
Deyirəm, mənim nömrəm falan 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 deyirəm. Mən indi sənə o nömrəni yazdım. Sağ 74-74 axırı. Kişi kimi öz nömrəndir bu verdiyin. Dedim, asaqqal, mənim oğlanlığım, şəxsiyyətliyim başqadır, kişiliyim başqadır, sənətim tamam başqadır. Əgər mən bunu verdimsə sizə, mənim həqiqət xətrimə dəydi. Dedim, necə yəni kişi kimi? Yox, indi bu şov bizneslərdən görürsən, biraz yəni kişilikdən kənarlar. Dedim, yox, biz o tayfiyə qatışmırıq. Hə, biz də kişi kimi sənətimizi göstəririk, kişi kimi də... Hə. Heç nə, niyə xatırın qədər? Dedim, heç nə, yox, yox, Allah köməyin olsun. Ay, xatırın qədər? Dedim, yox, nəsə, oldu, sağ ol, qamadı, mən tələsirəm. Getdim, yox, yıqacam, ha! Dedim, ay, yaxşı. Nəsə, qardaş, üstündən bir saat, saat yarım keçdi, mən də studiyada, zapsa gəlmişəm. Əslində, çəkiliş də öldü, zapsa gəlmişəm. Orada çay zat, silik, kruşkam, gördüm, mənə zəhk gəldi, 74-74. Xətirmə dəydiyinə görə, mən də getdim. Alo, bəli. Alo. Bəli, buyurun. Deyirəm, sən kimsən? Deməli, mənim ev telefonuma da zəng vuran sənsən. Sənin başıma bir oyna çarım, eşitdin. Mənim ailəmi niyə dağıdırsan? Vay bacı, mənim dağıtma, tova bəyəqlarım. Sənin başına, mənim ailəmi dağıdırsan sən. Sənin başına... Ah, tovalların dostu, bəyə var, haqqın olamışsın. Sən, mənə sən. İnanırsınız mənə, siz mənim evdim, mən neçə vaxtı bezdirən sizsiz, ailəmi dağıdan sizsiz. Bir də gözün telefonu. Vay, nə ağırsan, vay bacı, ola biləsin. Bir də gözün. Alo. Bana kardeş. Sana ne akkob ne akbot tordu? Vay be, akkobu ne bak, vay be, ben. Akkola olsun, ne diyorum be? Bana bir çişimi danışıyorum, benim seninle işim olmuyor zor. Eşsin. Ha! Bu hanım özü senin ömrünü verir, şimdi sen zaf vurmuşsun, ben tutmuşum artist diyelir, yoksa öyle... Söp düşübsün, necə olub bu? Bu özü sağ zəng vurur. Allahın da olsun, mən 4 tane oğul bəyətmişəm. Abdıqın üstə qoymuşam. Mənim elə yaxşım da olay, qayda işləm, ey mən? Ha, qayda işləm, lop yoxşu. Qayda işləm, çıxarda olur ki, dəqiqə. Hang? Hang bir bala? Sən zəng vurursan. Allahın da olsun, neçə vaxt elə bu növrədə mən zəng vurur. Ay, bəcə oradan oraya, yemələ gələm mən danışıqdan. Eşidirək oradan. İndi mən bunun başını kəsim, sən də bax. Vay, qardaş, nə kəsirsən, başını nə kəsirsən? Mən kişiyəm, dediyimi eləyirəm. Əgər mən dediyimi eləmərəmsə, mən don geyinib gəzərəm. Tam inandırıram da bunu. Vay, don geyinsən, bu kəsmə, qardaş. Allahın dostu, zəhv düşmüşəm. Tövbə, zəhv düşmüşəm. Kövrəlimə gedir. Ay, Allahım eləm. Elə bir şey yaratmışam orada. Ya, bu sonra dağ, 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 ad boy. Təzənə yığıram demə, hə, komandiri, bax, kişi kimi başqa olur, o buraza girəndə başqa olur, mənim kişiliyimi qatma nə. Bu nömrə zəhv çatmır. Telefon yetişəndirir. Ay, zəhv çatmır. Qardaş, saat... 4 oldu, 5 oldu, 6 oldu, yığıram zəhv çatmır. Axırda saat 12-də yığmışam, götürür də, deyəməsə, tutub sonra mənə demirsən, mənə kimi nömrəsə verirsən, mənə camaat. Qorxub qaçıbdır, telefonu söndürüb. Götdü axırda, 12 deyirəm ki, alo, komandir. Ah, hələ orada qalıb, orada qalıb. Deyirəm, mənə mi fəqandı? Ay, qadan qalın, valla mən sana dedim, mən tövbə ola bilsin sən. Dedim, biləm, mi fəqandı, aktör nömrə. Ay, səni cırıqlayacam, gədə. Mən biləm, onun səsindən o belə olur. Ay, mənim cırıqlayacam. Deyirəm, şey, komandir, yox, tövbə, sən orada mı? Ay, oradasın, mən hələ azıdan. Sonradan mən eşitdim ki, qayda dostlarımız var. Dedilər, Fəqan, o komandir telefonu söylədi, rəis ərazidən qalxı və günüzdən. Yoxdur. Ə, qardaş, indi sən məni saxlamırsan, deyirsən 74, verin, mən dedim, kişi kimi öz döməmdən. Kişi kimi, bu nə deməkdir? Görsən, bax, qadın olanda bir saat sərf eləmirək, o buraza girərik. Allah hamısına can sağlığı versin. Buna, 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 cəhənnəm ol, təzdən gəl. Nəhlər şeytan aldı, ha? Xoş gördük hanımlara, cənablar. Diqqət, diqqət. Xoş gördük sizləri hanımlara, cənablar. Biri-birindən maraqlı stand-up-larımız gəlir. İnandırım sizi, çox güləcəksiniz. Kanala abunə olmalı. Sənin boyun yox, soxum. Soxum boyunu yerə. Hala vursan. Gələn abin olur. Ben mən nə deyirəm, mən də onu deyirəm. Ben deyirəm, kanala abunə olur. Ax, saqqal adamam, şəkərim qaldı mı, denə. Deyirəm da, deyirəm. Bir də de. Hə, hörmət tamaşaçılar. Kanala abunə olur. Ağlayır, boyunu yerə soxum. De. Hə, diqqət, diqqət, mən deyəmim bura. Beyazına deyəm, deyirəm. Tut sana, gel cehennem ol, gel buradan. Gel, gelme buraya. Gel, cehennem ol burada.
Ay Allah, canın azlar. Yeri, yeri adı 5 saattir bir şeyim abinin ol sözünü diyebilmişsin. Gelme bu kapıya. Vay, adamsan adam balasın ha. Şimdi gözüme neler diyeceğim bak. Zatlı, aziz izleyiciler. Bana bak bu stand-up'ın tam hissesi döldü ayına. Kanalımıza abone olun ki nöbeti stand-up'dan haberiniz olsun başınıza herlerim. Hele Mahmut babanın bir güzel filmi geldi. Kıyamattı kıyamat. Gülmekten öleceksiniz. Allah ömür versin. He gördün. Ben ne diyeyim ben de onu diyeyim. Bana 5 saattir. He dur koş da buradan. Bu da bunu deyir. Kelse başka da. Ne terasemleştirir hemen. Dur oku saç taşım. Oku. Fahredir ey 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 vatanimle. Sen yaşa.